seçiyorum. Her şey güzel zamanı. Gezim şu kadarını işledim. En azından bir spor açtım burada. Var. Yok burası. O sorak normalde. Sorak tam kato. Kamera alın. Şurada buluyor. Çok sıkıntı bir olma. Stul в кадре, провода в кадре, прищеп в кадре. Да это я возьму сейчас. Прищепка в кадре. Сай шығылы күрәлі. Дәм шалақ дейді. Ты свет сделай, потом договори. Это будешь видеть, как плейбэк? Да, мы готовим, да, брат? Да, да. Прищепка тебе. Моя прищепка. Моя? Полный вид. Devam. Kat onu. Korkut. Sağ olun bro. Korkut. Gel. Tek şu an. Korkut nakine tek işten bir tarif var. Biz de bir hafta bunlarla başlayalım. Saat altının yarısı zor. Seher. Seher asılır abi. Gel, zor, zor. Gel, gel. Rejim. Dima, çalışın, gel. Rejim na ulici. Продолжаем снимать. Gel. Gel, gel inşallah. Зию запретить надо. Серый, вы запретите его. Вы мне покажите кадр, я буду кадр решать. Я не знаю, ребят. Cüneyt, qurutdun yatmış. Burdadır. Ağır səhnələr də yəni son 5 saat ərzində. Necə istəyirsiniz? Çox gümrah. Çox şux. Yəni həyatım qədər bu qədər gümrah olmamışdım yəni. Çox incimisiniz? Çox incimişəm mən bu filmdən sonra bəki danışdım. Filmdən sonra yox, indi çıxaq bayıra, mən onunla başqa söhbət edəcəm. Ona şilləydi məni vurur. Bir dəqiqə saxla bir dəqiqə mənə gəlin. Cüneyt. Я даже не знаю, на пилеч примерно на день. На день. Çox xoş idi. Yox, mən sizə bilən həqiqətən də tərəf müqabili çox önəmlidir. Mənə çox xoş idi. Hikmətlə oynamaq mənə çox xoş idi. İndi burada bir anlar edir. Həqiqətən, Qorqutla, Hikmətlə ikisinə də çox zövq aldım. Darxacam bu çəkilişdir. Və mən bir şey başa düşə bilmirəm ki, mən Samira, как, зачем я отдуваю за Самиру? Вот это я не могу понять. Самира burada həyatını yaşayır, mən onun əvəzində. Mikrofon yerində ki, elə belə deyinə bu prosesdə. Doğrudan, zəkon. Özü belə danışırlar, nə bilsə, aşağı düşür aslası. Buyurun. Hə, belə. Çox təşəkkür edirəm, nə deyim?
Elə deməli bir mikrofona təşəkkür edirəm. Çox teşekkür ederim. Onu verdiniz mənə. İndi sən o sualı verəndə ki, şey özünüzü necə hiss edirsiniz? Yəni sifətimizdən bilinmir də, yəni biz necə hiss edirik özümüzü. Biz hal-hazırda əslində çox xoşbəxtik. Çox xoşbəxtik. Yəni ikinci dəfə girir hikmət dövrünə. Biz əslində çox xoşbəxtik. Başa düşdün? Filmdən biraz açıqlama verim. Hə, gerçəkdən. Şükür Allaha. Təşəkkür edirəm. Bəli. Mənim naşükrüm deyəsən yoxdur. Əziz dostlar, səhər saat 6-nın yarısıdır. Artıq evdə çəkilən super ekstra dəhşətli ucasayışı dramatik səhnələrin çəkilişi bitdi. Burada hansı səhnələr var idi konkret olar demək istəmirəm, çünki desəm filmi izləyəndə sizə maraqsız olur. Amma Hikmət, Günay və Qorqunun iştirakı ilə bu səhnələr çəkilirdi və nəhayət ki, bitdi, yaxşı ki, bitdi. Çünki çox ağır səhnələr idi. Bu da soxur dəliyir.